Yəni daha çox təqdim etdiyimiz yol nəqliyyat hadisələrinin elə daha çox baiskarına çevrilən şəxslərdən söhbət gedir. Reyd keçirilib və reyd zamanı kobud qayda pozuntuları aşkar edilib. Harada baş verib həmin reyd, nələr yaşanıb? İzləyək video materialımızı. İçkili olsa mən uşağımı oturam. Sarolyon, özüm oturam da onu qoyuram. Dəfələrlə edilən xəbərdarlıqlara baxmayaraq, sürücülər yenə də içkili halda sükan arxasına oturub real təhlükə yaradırlar. İçkili qəbul eləmir. Sizin ağzına spirtiyi gəlir sizdən. Gəlmir. Yoxladı, çıxdı spirtiyi. Orada da yoxladı, var da spirtli içki qəbul eləmir. Reyd zamanı polisin saxla əmrinə tabesizlik göstərən və ərazidən uzaqlaşmağa çalışan sürücülərə də rast gəlinir. Baş verə biləcək yol nəqliyyat hadisələrlə əlaqədar tərəmizdən reydlər keçirilir. Reydlər zamanı bir neçə sürücü sarxoş vəziyyətdə tərəmizdən aşkar olundu. Həmçinin sürücülük vəsiqəsi olmadan polisin qanuni tələbini yerinə yetirməyən sürücülər tərəmizdən saxlanılaraq rayon polis şöbəsinin cərimə mədəcəsinə aparılmışdır. Reydlər bundan sonra da davam etdiriləcək. 2010-cu ildə